Aprelin 18-də Beynəlxalq Abidələr və Tarixi Yerlər Günü münasibətilə Dövlət Turizm Agentliyinin tabeliyində olan Qoruqlarda Açıq Qapı Günü elan ediləcək. Agentlikdən bildirilib ki, Yanardağ Dövlət Tarix Mədəniyyət və Təbiət, Atəşgah Məbədi Dövlət Tarix Memarlıq, Baskal Dövlət Tarix Mədəniyyət, Xınalıq Dövlət Tarix Memarlıq və Etnografiya, Lahıc Dövlət Tarix Mədəniyyət, Yuxarı Baş Dövlət Tarix Memarlıq və Kiş Dövlət Tarix Memarlıq qoruqlarına giriş həm yerli, həm də xarici turistlər üçün qeyd edilən tarixdə səhər saat 10-dan axşam saat 19-a dək pulsuz olacaq.